Azərbaycan torpaqları azad edildikdən sonra ölkə iqtisadiyyatında yeni bir dönem, post-konflikt quruculuğu başlayır. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı BMT-nin Orta Asiya iqtisadiyyatı üçün xüsusi proqramının təşkil etdiyi forumda bildirib ki, Azərbaycan ordusunun Ermənistan üzərində qələbəsi regionda sülhün, sabitliyin və inkişafın təmin olunmasında mühüm əhəmiyyət kəsb edir. After full liberation of Azerbaijan lands, it will start a new era post-conflict period. Azərbaycan torpaqları işğaldan azad edildikdən sonra Azərbaycan iqtisadiyyatında yeni era, post-konflikt quruculuğu başlayacaq. Üç tərəfli bəyanata görə, Naxçıvanla Azərbaycan arasında yeni nəqliyyat dəhlizinin yaradılması, Xəzər və Qaradəniz hövzəsi üçün də yeni imkanlar açacaq. Naxçıvanla Azərbaycanın digər ərazilərini birləşdirəcək avtomobil və dəmir yolu, Mərkəzi Asiya, Avropa İttifaqı, Yaxın Şərq ölkələrinin ticarət əlaqələri üçün ən qısa yollardan biri olacaq və bu istiqamətdə nəqliyyatın diversifikasiyasında böyük rol oynayacaq. Central Asian. Vüsal Qasımlı COVID-19 pandemiyası dövründə Azərbaycanın iqtisadi siyasəti barədə də məlumat verib. Bildirib ki, hökumət pandemiyadan zərər çəkmiş kiçik və orta sahibkarlara, həmçinin sosial cəhətdən həssas qruplara maliyyə yardımları ayırıb. Eyni zamanda beynəlxalq səviyyədə COVID-19-la mübarizədə öz töhfəsini verib, 30-dan artıq ölkəyə və Dünya Səhiyyə Təşkilatına yardım göstərilib.